Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini vəzifəsinə təyin olunmuş. Dövlət Gömrük Komitəsinin sədri vəzifəsi həvalə edilmiş Şahin Bağrovu komitənin kollektivinə təqdim edib. Samir Nuriyev ölkə başçısının rəhbərliyi altında dövlət idarə etməsinin bütün sahələrində köklü islahatların aparıldığını bildirib. Qeyd edib ki, islahatların əsas məqsədi idarə etməni daha da təkmilləşdirmək, dövlət orqanlarının fəaliyyətində şəffaflığa nail olmaq və vətəndaş məmnunluğunu təmin etməkdən ibarətdir. Samir Nuriyev, dövlət başçısının gömrük orqanlarının qarşısına qoyulmuş vəzifələrin icrası ilə bağlı tapşırıqlarını kollektivin diqqətinə çatdırıb. Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini, Dövlət Gömrük Komitəsi sədrinin vəzifələrini icra edən Şahin Bağırov göstərilən yüksək etimada görə Prezident İlham Əliyevə minnətdarlığını ifadə edib. Şahin Bağırov, gömrük xidmətində çalışan həmkarları ilə birgə dövlət başçısının etimadını doğrultmaq üçün bütün imkanlarını səfərbər edəcəyini və gömrük orqanlarının fəaliyyətində keyfiyyət dəyişikliyinə nail olmaqdan ötürü səylə çalışacağını vurğulayıb.